Salam, mən Vasif Əliyev. Biznes plan verilişində bugün biz başda yerləşən kafelərdən fərqli olan konsept antikafe haqqında danışacağıq. Həm də bu verilişdə biz qonağımızla bir yerdə Bakıda biznes şəraitindən, biznes açmaq üçün lazım olan imkanlardan danışacağıq və qonağımız Əliyev Bəyərlidir. Salam, bizi qəbul etdiyiniz üçün çox sağ olun. Buyurun. Biz bu verilişdə həm sizin kafeni tanımaq istəyirik. Yəni mən ümumiyyətlə bura yox, sizin başqa bir filialınız var, ora gəlmişdim. Bura birinci dəfə gəlirəm. Mən birinci dəfə ora gələndə mənim çox xoşuma gəldi. Burada qəşəngdir. Təşəkkürlər. Amma gözəl olmağından yanaşı biraz fərqli yerdir. Yəni normal kafelərdən çox fərqlənir. Bizə bura haqqında biraz məlumat verəcək, zəhmət olmasa. Konsept Antikafenin ikinci filialı hal-hazırda və biz bunu genişləndirmək istəyirik. Bakıda 10 dənə eləmək istəyirik. Fərqi nədir? Antikafedir. Düzdür, artıq Avropa miqyasında tanınan bir şeydir. Ancaq Azərbaycanda düzdür, 4 ilə yaxındır Bakıda antikafelər olmasından baxmayaraq hələ də çox tanınmır, belə deyim. Fərqi nədir burada? Burada vaxta görə ödəniş edirsiniz. Yeməklər, içkilər bu məbləğə daxildir. Üstə gəl, stol-üstü oyunlardan rahat dostlarınızla oynaya bilərsiniz. Və otaqlar var bizdə. PlayStation 3 karaoke, PlayStation 4 karaoke və yaxud kino otağı vardır ki, onlardan istifadə edə bilərsiniz. Antikafe ümumiyyətlə sözü nədən yaranıbdır? Digər kafelərdə məsələn özünüzlə yemək, içmək apara bilməzsiniz. Məcbursunuz ki, nəyisə oradan sifariş verəsiniz. Ancaq bizdə zamana görə ödəniş eləməklə özünüzlə bura yemək də gətirə bilərsiniz. Məsələn, bura gəlib ad günü qeyd edirlər, yemək gətirə bilirlər, tort, yemək, şirniyyat, nə istəsələr gətirə bilirlər. Üstə gəldə bizdə olan xidmətlər var, çay, kofe, şirniyyatlar vardır ki, onlardan limitsiz istifadə edə bilərlər. Belə bir yer açmaq fikri sizdə hardan gəldi? Yəni necə oldu ki belə? Bu 2015-ci ilə təsadüf eləyir. Əsas fikir deyəndə ki, yəni ümumiyyətlə antikafe özü yaranıb Rusiyada və Moskvanın özündə 200-dən çox antikafe var. Və bu ideyada yəni özümüzdə nəyisə kəşf eləməmişik. Sadəcə xaricdə olan bir konsepsiyanı Bakıya gətirmişik. Və ideya da ondan yaranır ki, Bakıda buna tələbat var. Və ilk filialımızı açanda buna yenidən əmin olduq ki, həqiqətən də Bakının antikafe tipli yerlərə ehtiyacı var. Çünki insanlar artıq beziblər, yəni standart olaraq restoran, kafe, gərək fərqli nəyisə bir şey eləyəsən ki, insanların burada marağı nədir? Burada daha sərbəstdir. Otaqlara giriş-çıxışdır, stol-üstü oyunlardan istədiyin gəlib, yəni hələlik 35 növ stol-üstü oyunumuz var ki, bunları da biz artırmağa doğru gedirik. Stol-üstü oyunlardan oynaya bilərlər sərbəst bir şəkildə, sıxmağı yox, yəni sıxılmır insan burada. Hər dəfə gəlib yeni nəyisə tapıb, yeni əyləncə növü tapıb və əylənə bilir. Neçə ildir fəaliyyət göstərirsiniz? Bizim artıq Tarğın Nizami küçəsində yerləşən filialımız may ayının 28-i 2 ilə tamam oldu, 3-cü ilə keçib. Bu filialımızın da yaxın günlərdə 1 yaşı tamam oldu, belə deyək. Artıq 2-ci ilə təşəkkür edirik, 2-ci ilə keçirik. Mən bilən belə bir konsept ilk dəfədir, mən görməmişdim yəni belə bir. Yox, Bakıda var belə konsepsiya, bəli və uğurla fəaliyyət göstərirlər, belə deyək. Amma azdır onda. Yəni belə deyək də, bunun biraz marketinq, reklam tərəfini fikirləşmək lazımdır, bunu reklam eləmək lazımdır. İnsanların belə bir yerə cəlb eləmək lazımdır. Və demək bildir, çox insan dediyim kimi, yəni bu dəqiqə küçəyə çıxsaq 10 nəfərdən soruşsaq ki, antikafe nədir? Bəlkə 2 nəfəri cavab verə bilər ki, hə antikafe filandır ki, orada vaxta görə pul ödəyirsən, çay, kofe, şirniyyatlar, nə bilim xidmətlər pulsuzdur, belə bir şey. İnsanlara belə bir yerə tanıtmaq lazımdır. Tanıtmaq lazımdır, bəli. Bu zaman ərzində biraz çətin keçər yəqin. Həm də artıq 2 ildir fəaliyyət göstərirsiniz. İlk başlarda çətin olardı yəqin sizin üçün. Yəni bəli, ilk 3 ayında yəni biraz çətinlik çəkdik. Yəni bu normaldır, bütün biznes sahələrində belədir. Ondan sonra yəni ki, qaydasına düşdü və artıq dediyim kimi 3-cü, 4-cü, 5-ci, 6-cı 10 dənə Bakıda filial açmaq istəyirik. İnşallah. Bəs Azərbaycanda sizin fikrinizcə məsələn təzə ideya, təzə nəsə yer açmaq fikri sizdə necə deyim, şərait varmı buna? Əlbəttə ki, şərait var. Yəni kim deyir ki, imkan yoxdur, şərait yoxdur, nə bilim dəstək yoxdur dövlət tərəfindən? Mən deməzdim bunu belədir. Sadəcə düzgün yolla bilən adamlarla məsləhətləşib, yenə nəsə yeni bir xaricdən özündən nəsə startap eləməyə ehtiyacı da yoxdur. Yəni sadəcə xaricdən olan bir yeni bir ideyanı burada götürüb düzgün qanun qaydasına planlaşdırılmış şəkildə görülsə, o iş Lord Lidesi tutar.
eləmək mümkündür yəni. Yəni deyirsiniz ki, ölkəmizdə yəni biznes inkişafı Biznes inkişafı üçün şərait var. Şərait Sadəcə var, dediyim kimi düzgün işləmək lazımdır. İşin yəni ki özünə görə qanun qaydaları var ki, onları riayət eləməklə, yəni ki, o hər bir sahədə uğur qazanmaq olar. Sizcə bəs ölkəmizdə hansı sahələrə tələbat yüksəkdir? Yəni məsələn mən bizneslə Hansı sahələri belə deyim, mən biznesmen deyiləm, güclü belə deyim. Sadəcə bir dənə onu deyə bilərəm ki, yəni hansı sahə olursa olsun, yəni servisə, xidmətə önəm vermək lazımdır. Yəni xidmət istədiyin sahədə uğur qazana bilərsən, xidməti yüksək eləsən və bu müştərini də cəlb eləyəcək, müştəriyə sərf eləyəcək və uğur qazanacaqsan. Yəni servisin mənə görə, yəni restoran sferasında bizdə məsələn belə deyək də, mən ərzağı alıb evdə də oturub eyni yeməkdən bişirib yeyə bilərəm və yaxud gedib restoranda pul verib də ki, restorana insanlar nəyə görə gedir? Yəni servis xidmətə görə, keyfiyyətə görə gedirlər. Və xidməti, keyfiyyəti yüksək eləsən, istər təkcə restoran sferasını, bütün sahələrdə uğur qazana bilərsən. Onda belə başa düşə bilərik ki, biz hər hansı bir bizneslə məşğul olmaq istəyiriksə, xidmətə üstünlük verməliyik. Xidmət və keyfiyyətə, bəli. Gördüyün işin keyfiyyətindən. Sərmayə, məsələn, bir insan bizneslə məşğul olmaq istəyirsə, sərmayəni necə tapsın? Yəni yoxdursa, məsələn, gözəl ideyası var. O qədər insan var ki, ölkəmizdə gözəl ideyaları var, amma həyata keçirmək üçün sərmayə tapa bilmir. Valla belə deyim ki, mən özüm də bu konseptləri, yəni açılmamışdan öncə, yəni sərmayəni özüm qoymamışam belə deyim. O sərmayəni qoyub investor var, o qoyub. Sadəcə layihəni düzgün tərtib eləmək lazımdır, plan qurmaq lazımdır, biznes plan. Və onu təqdim eləsələr, inanın ki, yəni kim deyir ki, mənim biznes ideyam var, uğur qazana bilmirəm, deməli sənin biznes ideyanda nəyisə çatmır. Və yaxud da ki, onu göstərdiyin adam investorun yaxınlaşanda, investordakı, yəni pulu olan adamda hansı ki, hər hansı bir sahədə uğur qazanıbdır artıq. Və o baxır sənin planına görə ki, yəni burada nəyisə tərəddüdü var ki, nəyisə çatışmamazlığı var ki, ona görə investisiya buraxmır. Ancaq dediyim kimi, yəni biznes planı düzgün qurulsa və gələcəyə göstərilsə orada həqiqətən də, yəni 100%, 100 deməyək də 99% bir biznes plan olsa o adam yəni investisiyanı buraxıb həmin o layihəni həyata keçirər. Bəs investor tapmaq çətin deyil ki? İnvestor deyəndə tapmaq çətin, bu biraz tərəddüdlü sualdır. Çünki ancaq belə deyim, istəsələr, yəni layihələr keçirilir ki, mən bildiyimə görə Azərbaycan ad çəkmir, neçədən layihələr vardır ki, müəyyən məbləğə kimi investisiyalar eləyirlər. Yəni məncə müraciət eləsələr, dediyim kimi biznes layihəsi uğurlu olsa, yəni ona investisiya eləyərlər. Yaxşı bir biznes ideyası olan bir adam. Bəli, məsələn belə deyək də, Azərbaycan restoran, kafe sferasını götürək, yeni nəyisə bir restoran tipində bir şey, məsələn tərtib olunsa, məsəl üçün deyək ki, turistləri cəlb eləmək məqsədin olsa, bu Turizm Nazirliyinə o proyekti məsələn investisiya eləmək üçün göndərə bilər. Hansı ki, o ümumi olaraq, yəni həmin o proyekt hansı ki, ora cəlb eləyəcək turistləri, həmin layihənin məsəl üçün deyirəm, dediyim kimi Turizm Nazirliyinə təqdim edə bilər. Və yaxud da başqa sahələr, idman sahəsində olsa, məsələn, nəyisə bir yenilik, onu da İdman və Turizm Nazirliyinə təqdim eləsə, oradan da uğur qazana bilər və sahələr var da, belə deyək. Şəxsən bu dediyiniz çox şey insanların çoxu bilmir, məsələn. Bəli. Adi fikirləşir ki, məsələn, belə bir ideyam var, amma nə edeyim, nə edim, bilmir də, yəni. Bu verdiyiniz məsləhətdə əminəm ki, çox insanın işinə yarayacaq. Məncə də. İnşallah. Sizcə iş qurmaq istəyən insan nə dərəcə risk etməlidir? Məsələn, insanların çoxu var ki, əlində məsələn bir pul var, məsələn də bir miqdar pulu var. Amma risk etməkdən qorxur. Yəni deyir ki, girərəm işə, əlimdəkini itirərəm. Siz buna münasibət Yəni biznesdə hər şey ola bilər. Ancaq belə bir şey deyim ki, yəni mənə görə bir biznesdə 60%-dən çox risk varsa onu eləməməlidir. O işi görməməlidir. Və riskə də girəndə dediyim kimi biznesin ilk aylarından gözləməməlidir ki, artıq yəni ki, tutalım 10.000 sərmayə buraxıldı məsələn, bu 10.000-i 2 aya çıxaracaq və yaxud da ki, bir ayın ərzində qayıtır. Ola bilər, mümkündür. Ancaq dediyim kimi biznesdə ən azı 3 aylıq xərclərin, belə deyim ki, gözünü almalıyıq. 3 ay mən buradan heç pul götürməyəcəm, 3 aydan sonra qazanc əldə edəcəm. Çox adam necədir? 10.000 məsələn xərc eləyir, yəni investisiya eləyir. Gözləyir ki, yəni bir aydan sonra bu pul çıxacaq. Bir aydan sonra 1000, 2000 və yaxud da ki 3 aya 3000 qazanır. Yəni ayına 1000 görür ki, getdikcə yavaşlayır və o biznesi buraxır. Hansı ki, bəlkə də 4-cü ayda o qoyduğu pulun 2 qatını çıxaracaq. Bildiniz necə? Yəni hər bir işin özü riski var və dediyim kimi biznesi başlayanda onu nəzərdə tutmaq lazımdır. Sən buradan biznesdən, hər biznesin özünə görə 3 ay ola bilər, 5 aylıq elə bir biznes var ki, oradan
5 ilə pul çıxaracaqsan, elə ola bilər ki 10 ilə çıxaracaq, elə də ola bilər ki 2 aya çıxara bilərsən. Yəni sərmayə artdıqca o müddət də arta bilər, belə deyək. Ona görə risk eləməyə dəyər. Mənim fikrimcə dediyim kimi, yəni bir işdə ki risk 60%-dən çoxdur ki sən itirə bilərsən, onu eləməsə daha yaxşıdır. Və dünya praktikasına mütləq baxmalıdır bunun üçün ki, məsələn, xaricdə bu başladığı biznesə oxşar və yaxud da ki eynisindən görəndə nə qədər uğur qazanıblar. Sizin danışığınızdan baxıram ki, siz təcrübəli birisiniz də. Siz əvvəllər nə ilə məşğul olmusunuz? Əvvəllər, yəni mən çox işlə məşğul olmuşam, belə deyim. Marketoloq deyiləm, marketinq sahəsində işləmişəm. Brand menecer köməkçisi vəzifəsində işləmişəm. Yəni şirkətlərin adını çəkmək istəmirəm ki, hansı şirkətlərdə işləmişəm və heç vaxt da dövlət içində işləmərəm. 9-dan 6-ya iş mənlikdir. Amma mən özəl şirkətdə işləyirəm, amma 9-dan 6-ya işləmirəm. Mənim iş saatım 11-də. Bəli, mən özüm də məsələn holdingdə fəaliyyət göstərmişəm. Hansı ki, oraya işə girəndə 9-dan 6-ya dedilər mənə iş. Mən də müdürümə qayıdıb dedim ki, müdür, mən səhər yatıram. 12-də, 11-də, 1-də gələcəm isə ancaq gecə neçəyə kimi istəsəz işləyərəm yəni. Və razılaşdı. O işlə də mən 2 il yarım o vəzifədə, o şirkətdə, holdingdə işlədim. Siz marketinq kimi işləmişsiniz də, onda... Marketinq yox, belə deyim, mənim ətrafımda çox marketoloqlar var ki, həqiqətən də hansı ki işin biləni də, oxuyanı da, o dırnaq arası marketoloqlardan yox da. SMM xidməti ilə fəaliyyət göstərib özünə marketoloq deyənlər yox yəni. Və yaxud da ki, Facebookda postda yəni reklam pul buraxa bilir, özü digital marketinq sahəsində specialist, yəni spesialist, mütəxəssisdir. Onlardan deyiləm. Deyirlər onlar və həqiqətən də onlarla oturub duranda, yəni istər-istəməz yəni 10 sözündən birini götürürəm. O ancaq özüm marketoloq deyiləm və ixtisasım marketoloq sahəsinə heç aidiyyəti yoxdur. Siz iş qurmaq istəyən insanlara nə məsləhət verə bilərsiniz? Məsləhətim odur ki, uğur qazana bilərlər. Düzgün, bu günümüzə uyğun tələb olunan tələbat nədirsə, ona uyğun bir biznes sahəsini seçsələr, uğur qazana bilərlər. Və dediyim kimi, yəni biznesi qurmamışdan öncə mütləq fikirləşməlilər, götür-qoy etməlilər, risklərini hesablamalılar. Siz bayaq sual verdiyiniz kimi ki, risk nə dərəcədə olmalıdır. Hamısını götür-qoy eləməlilər və qanuni şəkildə. Yəni qanundan təbii ki, çox adam yəni yayınır belə. Ancaq inanırsınız ki, və qanundan yayınmaqla elə bilirlər ki, özlərinə xeyir eləyirlər. Bir dəfə tutulanda 5 qat ziyana düşür. Hansı ki, vaxtında düzgün elə görsələr o işi, vergilərdir, sosial müdafiə fondudur, digər yəni dövlət qurumlarına ödənişlər düzgün vaxtında eləsə heç bir problemləri olmaz və daha da az pulları çıxar, belə deyim. Çox sağ olun, məlumatlar verdiniz. Buyurun, təşəkkür edirəm mən də sizə. Xoşdur, xoşdur. Çox sağ olun. Sağ olun. Sağ olun. Eyes in the sky, gazing far into the night. I raise my hand to the fire, but it's no use, 'cause you can't stop it from shining through. It's true, baby, let the light shine through. If you believe it's true, baby, won't you let the light shine through for you?